Ağstafada uşaq bağçaları arasında Biz Heydər Nəvəsiyik adlı müsabiqə keçirilib. Tədbir iştirakçıları əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edib, abidəsi önünə gül çiçək dəstələri qoyaraq xatirəsini dərin ehtiramla yad ediblər. Sonra tədbir al əlvan şarlarla gül çiçəklə bəzədilmiş Heydər Əliyev mərkəzinin böyük zalında davam edib. Azərbaycan dövlət himninin səslənməsi ilə start götürən müsabiqəni giriş sözü ilə açan Ağstafa rayon icra hakimiyyəti başçısının müavini Lalə Eyyubova bildirdi ki, həmişə uşaqlara diqqət və qayğı ilə yanaşan ümummilli lider Heydər Əliyevin siyasəti ölkə prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Lalə Eyyubova ölkə başçısı və birinci vitse prezident Mehriban Əliyevanın uşaqlara hər tərəfli diqqət və qayğı göstərdiyini bildirib və son dövrlər paytaxt Bakı şəhəri ilə yanaşı, ölkəmizin hər bir bölgəsində yeni, müasir məktəb və uşaq bağçaları binalarının tikilib uşaqların istifadəsinə verilməsini dövlət tərəfindən göstərilən qayğının əyani təzahürü kimi qiymətləndirib. Müsabiqədə Ağstafa rayon icra hakimiyyəti başçısının sərəncamı ilə 9 nəfərdən ibarət münsiflər heyətinin tərkibini təsdiq edirib. Ağstafa rayon icra hakimiyyətinin təşəbbüsü və təşkilatçılığı ilə keçirilən müsabiqənin əsas məqsədi məktəbə qədər təhsil müəssisəsində uşaqların yaradıcılıq imkanlarının, dünya görüşlərinin artırılması istiqamətində görülən işləri qiymətləndirmək, sağlam rəqabəti və bunun fonunda uğurlu inkişafı təmin etməkdir. Bu cür müsabiqələr məktəbə qədər təhsilin ilk pilləsi olmaqla, uşaqların erkən yaş dövründən intellektual, fiziki və psixi inkişafını, sadə əmək vərdişlərinin yələnməsini, istedad və qabiliyyətinin üzə çıxarılmasını, sağlamlığının qorunmasını, estetik tərbiyəsini, təbiətə və insanlara həssas münasibətinin formalaşmasını təmin edir. Bu məqsədlə, Ağstafa rayonunda atılan adımlardan biri də körpələr evi və uşaq bağçaları arasında keçirilən Biz Heydər Nəvəsiyik adlı intellektual oyunlar yarışmasıdır. Ağstafa rayonunda fəaliyyət göstərən bütün körpələr evi və uşaq bağçalarının komandalarının müsabiqədə iştirak etmələri nəzərdə tutulub. Komandalar püşkatma yolu ilə qruplara ayrılıb. Hər qrupda 4 komanda, 4 nominasiya, şeir, mahnı, rəqs və səhnəciklər üzrə keçirilir. Qrup mərhələsində hər bir komanda əvvəlcədən müəyyən olmuş mövzulara uyğun çıxış edib. Yarışda 1-ci, 2-ci, 3-cü yeri tutan komandalar fəxri fərman və hədiyələrlə mükafatlandırılıb. Qeyd edək ki, Körpələr evi uşaq bağçasının istedadlı uşaqlar arasında keçirilən müsabiqə hər həftənin şənbə günü Ağstafa şəhəri Heydər Əliyev mərkəzində davam etdiriləcək. Elvin Qudrətov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.